Ermənistanın baş naziri Nikol Paşinyan Qarabağ danışıqlar və regional vəziyyətin tənzimlənməsi üçün Azərbaycan prezidenti İlham Əliyevlə görüşə hazır olduğunu açıqlayıb. Qazeta AS xəbər verir ki, bu barədə Interfax agentliyi məlumat yayıb. Rəsmi Yerevan Azərbaycan, Ermənistan və Rusiya baş nazir müavinlərinin regional kommunikasiyaların blokadadan çıxarılması nəzərdə tutulan üç tərəfli komissiyasının işini bərpa etməyə hazırdır, deyə Paşinyan bildirib. Ermənistan lideri, hökumət iclası zamanı Ermənistanın Azərbaycanla yüksək səviyyədə danışıqlar prosesində iştirak etməyə hazır olduğunu bildirərək, Ermənistan tərəfinin konkret təkliflər gözlədiyini də qeyd edib.